18-ci əsrə aid Giləhli məscidi Şəkinin şimal-şərqində, şəhərin içərisindən axan Qurcana çayının sol sahilində yerləşir. Bəzi mənbələrə görə məscid Davud Nuxəvi tərəfindən tikilib. Şəki memarlıq üslubunda tikilən məscid daxili görkəmi ilə Şəki Xan Sarayını xatırladır. Oradakı nəqqaşlıq nümunələri, rəsimlər, stalaktitlər məscidlə sarayın daxili divarının eyni sənətkarın əlindən çıxması təsəvvürünü formalaşdırıb. Sovet dövründə məscid yerlə yeksan edilib. Lakin məscidi sökən ustanın buradakı divar və tavan naxışlarına heyfi gəlib. Usta Yaqub yerli insanlardan, sakinlerden olduğuna görə baxıb ki, məscidin əvəz edilməzdi, yəni əl işidir, sənət əsəridir, memarlıq əsəridir. Buna görə də o divarları və tavanı deməli, metrə-metrə səliqi ilə doğrayır, yığır qutulara. Və Kazımovun elə bir ürəyinə rəhim gəlir, o qutuları tullatdırmır və gətirib Xan Sarayında birinci mərtəbədə yerləşdirirlər. Ancaq 50-ci illərdə Xan Sarayında aparılan təmir bərpa işləri zamanı həmin qutular tullanıb. Beləliklə, qiymətsiz naxışlar da itərək tarixə qovuşub. Giləhli məscidinin yalnız minarəsi bugünə kimi gəlib çatıb. Minarənin qülləyə qədər olan hissəsi 13,5 metrdir. Quruluşuna görə Azərbaycanda, eləcə də dünyada ikinci bir o quruluşda məscid yoxdur. Yəni taxta kənarları, taxta piləkənlərlə qalxmaq, yəni adətən minarənin, minbərin içərisindən qalxılır. Dövrünə görə həmin minarə ən yüksək minarə olub Azərbaycanda və dövrümüzə kimi gəlib çatmışdır. Bu ilin yanvarından etibarən minarənin bərpası istiqamətində işlərə start verilib. Hazırda işlər müvəqqəti olaraq dayanıb. İnşallah sentyabr ayından həmin minarənin bərpası nəzərdə tutulub, yəni dövlət səviyyəsində buna maliyyə ayrılacaq və inşallah minarə təhvil verəcək. Hazırda məsciddən əsər əlamət qalmasa da, təmirdən sonra minarədən istifadə ediləcəyi gözlənilir. Gülşən Aslanova, Məmməd Məmmədov, İmran Rəsulzadə, Şəki.